Şəkidə idarə etmədən çıxan avtomobil çaya aşıb, iki nəfər xəsarət alıb. Hadisə Şəki-Qax avtomobil yolunun İnçə kəndindən keçən hissəsində qeydə alınıb. Şəki sakini 37 yaşlı Ruslan Zeynalova məxsus mini avtomobili idarə etmədən çıxaraq körpüdən çaya düşüb. Nəticədə Ruslan Məmmədov və sərnişini 39 yaşlı Ramil Teymurov avtomobildə sıxılmış vəziyyətdə qalıb. Onları xilas etmək üçün Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğına Mühafizə Xidmətinin qəza xilas edici dəstəsi cəlb olunub. Yaralılar Şəki rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Xəstəxanadan verilən məlumata görə yaralıların hər ikisinin vəziyyəti ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır. Mirqəmər Mənsimova, İlkin Akifoğlu, Səs TV, Şəki.